Manaf Ağayevdən diqqət çəkən açıqlama. Əvvəla kanala abunə olub videonu bəyənməyi unutmayın. Geyimlərini burdan alırsan, yoxsa xaricdən? Bu suala Zaur Kemal verlişində qonaq olduğu Manaf Ağayevə müraciət edib. Sənətçi aparıcının sualını belə cavablandırır. Mən geyimlərimi burdan almıram. Redqe geyimlər olar. Təbii ki, toylara, gəzməyə getdiyimiz ölkələrdən alıram. Kostyumlarım burdadır amma müəyyən köynəklər, kurtkalar xarixdəndir. Baxanda da görürsən ki, heç mənim geyindiyim nə kimin əlində var. Onlar xüsusi olaraq mənim üçün hazırlanır.